Salam əziz tamaşaçılar, xoş gördük hər birinizi. Sabahınız xeyir olsun. Bu yağışlı Bakı sabahında sizi xoş gördük. Bayırda mən gələndə şıdırğı yağış yağırdı. Bilmirəm kəsib yoxsa yox. Hər halda məncə yağış kəsər. Çünki yəni çox da yağışlardan bəzi insanlar çox sevmir, amma bəzən nənəm deyirdi ki, yağışdır ruzi bərəkətli. Tək ki bu sabah sizə ruzi bərəkətiniz bol olsun. Ən önəmlisi canınız sağ olsun, əhvalınız yaxşı olsun. Ürəkdən bunu sizə canı dildən bunu arzu edirəm. Əziz tamaşaçılar, xoş gördük hər birimizi. Güllər, çiçəklər ətrafımızı, evimizi, yəni əhatəmizi, mühitimizi, təbiətimizi bəzəyərkən beləcə güllü çiçəkli bir, amma gülsüz çiçəksiz deyərdim fevral sabahıdır. Çünki hələ ki güllərin, çiçəklərin çiçəyi açmasına hələ daha daha var çünki. Amma Noruzda yaz qalıb, Noruzda da sayılı günlər qalıb əziz tamaşaçılar. Xoş gördük sizi. Güldən, çiçəkdən artıq keçmək istəyirəm əziz tamaşaçılar. Tam yəni sizinlə tam üzbəüz söhbətə. Üzbəüz söhbətimiz bugün ondan sonra verilişində baş tutacaq. Mən Yusif Ağayev olaraq beləcə sizə mükəmməl bir veriliş hazırladıq. Yəni mən yox, hazırladıq ondan sonra komandası olaraq. Və bugün sizinlə görüşdən böyük bir istəyərdim. Sevinç hissi duyuram və bu sevinç hissini gəlin bərabər bölüşək. Və bu bölüşdüyümüzə görə də elə birinci qonağımızı bura dəvət etmək istəyirəm. Gənc istedad və deyərdim xalq mahnılarının mahir ifaçısı Tural Salmanov buradadır. Onun mahnısı ilə başlayırıq. Çıxmadım, harda qalmasam.
Yaşasın dostlaşmalar, bir perişan keman ben. Bıra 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 Təşəkkür edirəm Tural. Təşəkkür edirəm. Xoş gəlmisən. Səfa gətirmisən. Sabahın xeyir olsun. Mikrofon orada. Sabahın xeyir olsun. Sabahınız xeyir olsun Yusuf müəllim. Bizi izləyən bütün tamaşaçıların sabahları xeyirli olsun. Təşəkkür edirəm bu gözəl verilişinizə bir daha dəvət üçün. Çox xoş oldu. Yəni, özümüzə də xoş. Yəni canlı ifaları insan eşidəndə doğrudan mənim özümə xoş olur. Çünki mən canlı ifaların tərəfdarıyam hər zaman. Yəni o fonoqram oxudu mümkündür fonoqram amma burada professional köhnə Bakı ansamblı burdadır. Bəli, başda Əhliman Manafoğlu olmaq şərti ilə sizə də ürəkdən salam verirəm uşaqlar. Yəni canlı, yəni musiqiçiləri görərkən yəni artıq burada fonoqramın yeri yoxdur. Yəni oradan yəni, gəldim gözəl musiqiçilərimizi görəndə istədim mütləq burada canlı ifa eləmək. Mütləq olmalıdır. Mütləq olmalıdır və əziz tamaşaçılar, bizim qonaqlı qaralı ondan sonra verilişimiz davam etməkdə və bu gün bura belə deyək də, o nə vəd edirsə, vədini yerinə yetirir. Bu çox yaxşı bir haldır. Yəni insan həyatda nəyi vəd edirsə, onu mütləq yerinə yetirməlidir və elə vəd etdi özdə harda burada verilişdə. Dedi söz verirəm. Biz əgər o layihəni etsək, o layihə mütləq beləcə gələcək. Bax burada ondan sonra verilişində özünə yer tapacaq. Çünki bura əziz tamaşaçılar böyük bir şəxsiyyəti dəvət etmək istəyirəm. Yəni onun sənətini mən illərdir izləyirəm onun yazılarını, onun deyərdim publistik yazılarını sevə-sevə oxudum və hər zaman ondan bəhrələndim. Çünki bu şair, filologiya elmləri doktoru, professor Vüqar Əhməddir və əlbət ki, Vüqar Əhməd bura tək gəlməyib.
o bura öz ciyər parəsi, gözün ağı qarası və əlbəttə ki, gözəl səsi ilə hər bir kəs ürəyində yol tapan Alma xanım da bura gəlibdir. İkiniz də gəlin, xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Gəlin. Alma xanım, buyur, haradasın, əyləş. Əyləş canım. Ay Allah, ay xoş gəlmişsiniz, səfa gətirmişsiniz. O bir mikrofon lütfən, Vüqar bəy, lütfən o bir mikrofona. Çox sağ olun, təşəkkür edirəm. Bu mikrofon Alma xanıma lazım olacaq, bir də Turala. Sağ olun, var olun, dəyər bəcimizə görə. Hamının sabahı xeyri olsun. Turala deşk olsun, bizim gözəl müğəndimizə var olsun. Alma xanım, səhər-səhər sabahın xeyri olsun, canım mənim. Çox sağ olun, sizin də sabahınız xeyri olsun. Ay Allah. Qonaqlarımızı da salamlayıram, bütün izləyən tamaşaçılarımızı da salamlayıram. Oxuyanda elə oxuyursa Zəngiyurdan çıxın, danışanda mı yavaşlanır? Papa deyib sən yavaşlanır? Yox, belə, həmişə belə. Ay Allah, ay Allah. Yox, biz o qədər, o Yusuf, üzvümüzə deyib, sizə böyük baxır ki, burada məsuliyyət hiss edir. Astaghfirullah. Yəni, yox da, biz sizi bilirsiniz ki, izləyirəm, bu verilişi də çox sevirik. Təbii ki, təbii ki. Yəni, bu verilişə gələndə Yusuf bəy çox həvəslə gəlirik. Bura həvəssiz gəlməyən yox. Yox, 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 bu veriliş çox popülardır, çox sevilir. Təşəkkür edin, Vüqar bəy, sizə. Milyonlar sevir bu. Həm də ki, bizi bura dəvət edən bir oğlan var. O qədər mədəni, vətən təəssüfçəşi bir oğlandır. Bugün də onun ad günüdür. Azadı təbrik edirəm. Vay, ay Azad, siz sürpriz edirsiniz. Sən təbrik edirik ürəkdən. Yəni, Azadı sürpriz gözləyir. Yəni, sonra veriliş bitəndən sonra inşallah. Və mütləq yəqin ki, belə deyək də, Vüqar bəy burada vəd etmişdi, vədi yerinə yetirdi, söz vermişdi, yerinə yetirdi. Çünki dedi ki, Yusuf bəy, bir layihə olacaq, o layihəni mütləq burada açıqlayacaq və layihəni bugün biz burada görəcəyik, deyilmiş? Bəli, Yusuf müəllim də dedi ki, ancaq burada, biz də dedi, qutardı. İnşallah, inşallah, hə. Bura, gözəl bir sima bura gəlib. Gözəl sima. Həqiqətən də, yəni, mən, Vüqar bəy, hamı bilir ki, mən estetəm, çünki mən xarici görünüşə çox fikir verəm, qadınlar gözəl olmalıdır. O gözəlliyi ilə seçildi, sevildi, maşallah olsun, maşallah olsun. Çünki bu, həm də səsi ilə, mən hər zaman deyirəm, yəni, heç vaxt, yəni... Bəs insanlığı, Yusuf. Bəli, insanlığı, yürəyi. Xanımlığı, insanlığı. Bəlkə deyərdim ki, musiqi aləmində 5-10 nəfər ən təmiz qəbul adam, bəli. Bəli, onlardan biri də, çünki bu, Könül xanım Kərimovadır. Könül, gəlirsən bura, gəl bura, gəl. Ürəyin ardısı, lapir mənim yanımda sizə əyləş burada. Buyur. Bəli, burada görüş hələ ki davam edir. Gəl burada, əyləş burada, xoş gəlmişsən Könül. Tural, lütfən mikrofonun birini Könül xanım. Mən Könül deyirəm, çünki ərkələdiyim insanlar var. Mən də Könül deyirəm, burada çaşıb indi. Əvvəlcə bir dəfə xanım deyək, tamaşaçılar görsün ki... O olmalıdır ki, kibarlıq var. Yəni, bizim ona böyük hörmətimiz var. Mən elə deyirəm. Birinci dəfə deyirəm ki, yəni, bilsinlər ona hörmətimiz var. Sonra amma səmimiyyətlə Könül. Mənim adamımdır. Yəni, əvvəlcə xanımda, sonra keçir sənə səmimiyyət yaradır. Təşəkkür edirəm, əlbəttə ki. Əvvəl dedim Yusuf bəy, Yusuf mənim, sonra Yusuf sevginiz də qarşılıqlıdır, həqiqətən. Əziz olun, Vüqar müəllim. Yusuf, sizdən bu sözləri eşitmək həqiqətən çox gözəldir, çox xoşdur və yenə də qonaqlarımızı gözəl Alma xanımı salamlayıram. Çox sağ olun, Turalı bəyəni salamlayıram. Belə, ilk efirə çıxan gündə mən Alma xanımı o qədər sevdim. Özdə anam deyirəmişə, anamı salam deyərsə, mənim anam necədir? Onu sevməyən var mı? Yusuf, mən ATV-nin əyətində deyilmişik, könül. Mənim anam necədir, anam öpərsən. Qıraqdan da başqa müqənilər deyir ki, bu nə danışır, adını seç. Demir Alma xanım, deyir, anama salam deyir. Allah var eləsin, Allah qorusun. Amin, inşallah. Gözəl ürək var, yollaçı olsun. Gözəl səsi və bir də ki, ən əsası, yəni gözəl tərbiyəsi var. Çünki Vüqar Əhmədin tərbiyəsi. Kimin qızı maşallah. Bəli, bəli, Vüqar Əhməd kimi. Yusuf bəy, bir dənə xahiş edirəm, sonra yadımdan çıxar. Buyurun, buyurun. Mən ASTV-də işləyəndə 14-15 yaşında yeganə şəxsdir ki, yarım saat solo konserti. Tural, bizim böyük sənətkarımız İslam Rızayev. Mənə İslam Rızayev zəng elədi ki, Vüqar bir istedadlı oğlan var. Allah qəni qədər rəhmət eləsin, böyük sənətkarımız İslam Rızayev. Vüqar ona qulaq as, 13 yaşım var idi, 14. Bəli, mən onu bəyək qeyd eləmək istəyirəm. Yox, mən niyə demək istəyirəm ki, bu uşağı mən necə bəyəndim? Teleteatrın fayəsində rayalda özüm yoxladım səsini, atası da gəlmişdi. Özüm bunu çaldım, bir muğam oxudu, mən deyir ki,
yarım saatın sola konserti, bəlkə bir 10 dəfə ASTV-də belə şey olmayıb. Həmişə xalq artistləri, könlün konserti gedib də məsələn. Bəli, bəli. Bu uşaq vaxtı 15 mən 10 neçə yaşım var idi də yadımda. 13 yaşında ilk dəfə televiziya tarixində yarım saat sol oxuyub. Çox sağ ol. Məsələn mən Günel Azəri qızı var. Bəli, bəli. Onu 13 yaşında çağırmışam ki, əsərin verilişində oxuyub. İlk dəfə efirə mən gətirmişəm. Amma 2 dənə. Ay, amma bu Tural yarım saat, özdə gör kimin zəmanətini, İslam Rzayev. İslam Rzayev kimi böyük sənətkarımız, yəni o kaprizli bir sənətkar idi. Allah qəni qədər rəhmət eləsin, böyük sənətkar. Allah rəhmət eləsin. Alma xanımın da Allah yolunu açıq eləsin, həməşə Azərbaycan musiqisinə inşallah böyük töhfələr verəcək. Sağ ol, Allah var eləsin. İnşallah. Yox, ay Tural, sən nə danışırsan? O bu dəfə bilsən nə dedi orada gələndə, hansı mükafat istəyir? Ay könül. O mükafatı hamda bir müğənnə almayı dünya səviyyəsidir. Mən Grammy mükafatı alacağam. Atası deyib deməli olacaq da. İnşallah, inşallah. İnşallah qismət eləsin. Könül, i̇nşallah. Belə oturmaq olmaz ha. Oxuyum. Yo, bəs nə? Biz səni bura elə belə dəvət eləyərik. Neçə elə şey olar? Bir dənə mahnı eşidə bir ruhumuz. Türklərin sözümü deyib pasımız silinsin. Yollar bizi ayrı saldı, neylesin
çətinmiş, biləydim gərək. Sənsiz yaşamaq çətinmiş, biləydim Həla, həla, təbrik, təbrik. Biraz şövrət, biraz duyğulandırdı bizi. Hə, aranjiman da gözəldir. Çox yanıqlı oxuyur. Musiqidə də Cabbarın iyi gəlir. Rubail yazıb, Rubail Əzimov. Yox, Rubail. Elə aranjiman da onun da, sözləri də, musiqisi də. Çox gözəl aranjiman da iyidir. Xanəndəlik sinfini bitirib. Yəni o ürək çox gözəl aranjiman. Cabbarın bir dəstəxəti yoxdur. Yox, amma ətri gəlir. Cabbardan təsirlənir. Yəqin nəsə dəstək elə ondan bir yəni Cabbarın məktəbidir. Mütləq, mütləq olmalıdır. Ruh yaxınlığı var. Cabbar yəni bizim böyük xanımlarımız, böyük müğənnilərimizdən biridir. Böyük deyərdim, musiqi aləmimizdə böyük sevdiyim. Bu gün yeni bir mahnı gətirmişəm Cabbarın musiqisi. İnşallah, inşallah gözləyəcəyik. İnşallah bu mahnını eşidəcəyik əziz tamaşaçılar və bizim verilişimiz davam etməkdə. Və ən əsası budur ki, adətən müğənnilər yeni mahnılarını ifa edərkən, yəni görəsən fikirləşirəm, görəsən bu mahnı tutacaq, tutmayacaq. Yəni hər hansı bir yeni mahnı tutaq ki, könlüsən, yəni ifa edirsən. Ay Allah, bu mahnı görəsən bu artıq tutdu. Bu tutdu. Bu tutdu. Yəni adətən belə olur. Məsəl üçün hər hansı bir yeni mahnını ifa etmək istəyirsən, bu mahnını bəstəkar deyir ki, ay könlün, sənin tərzinə uyğun bir mahnı bəstələmiş. Hər hansı bəstəkar bunu adətən belə eləyir. Nə qədər məsuliyyətli, yəni daha məsuliyyətli, nə qədər belə götür-qoy edirsə, görəsə bu mahnını yəni oxusam, yəni yeni başqa bir bəstəkardır. Sənin yəni hər zaman sənin stilinə yazmayan bir bəstəkardır. Belə bir risklər edirsənmi, yoxsa etmirsən belə risklər? Etirəm, özüm edirsən. Xoşuma da gəlir. Yəni, ötən verişlərdə də həmşə çalışmadın, başqa bir bəstəkardır. Yox, kimsə? Əhməd, Məmməd, kimsə? Bax, adətən oxşar bir musiqi mənə yazılanda mənə xoş gəlmir. Artık ki, mən artıq oxudum bunu. Standart olmaz. Yeni bir şey yeni bir yazın. Və o tutmaq məsələsinə gələndə mən heç vaxt ancaq o fikirlə yanaşmıram. Özümə xoş gəlirsə, mən oxuyuram onu. Sadəcə, ürəyimdə bilirəm, bu hansı cür qarşılanacaq. Məsələn, bu mahnı, deyəcəm düzü, çox az oxudum mən bunu 2 il öncə. İnanın ki, daha internet saytlərində, heç mən efirdə çox oxumamışam, gözünüzü də işləmişsiniz. O qədər istək, sevgi gəldi bu mahnıya qarşı. Yəni, bax, tutmaq budur, o özün, elə məcbur, necə deyim, o rastqızda eləmək deyil. Mütləq insanların beyninə yedizdirmək beyninə. Hə, o məcbur deyil ki, beyninə yedizdirmək. Yəni, bir dəfə xoşlan, iki dəfə xoşa gəldisə o mahnı qəlblərdə yaşayacaq, seviləcək. Və o amalına baxmıram heç vaxt. Yəni ki, bu mütləq tutsun. Məsələn, mahnılar var ki, şəxsən özümə xoş gəlib, onu ifa edirəm. Özüm zövq alıram. Belə, indi ona qalsa gərək elə o inkişaf olmaz. Ancaq elə fikirləşəsən ki, eyni tərzdə, eyni stildə ifa etmək insanların tamaşaçını da. Sadəcə, düzdür, mən xoşbəxt müğənniyəm ki, o sarıdan çox mahnılarım belə sevilir, qəbul olur. O da niyə? Mən diqqətlə yanaşıram mahnıya. Sözlər, musiqi, ifa. Bu üçü də birləşməlidir, vəhdət təşkil eləməlidir. Amma aranjiman da qərək əşəngi olsunlar. İnanın, aranjiman birinci. Məsələn, elə mahnılarım var ki, aranjiman sarıdan qalıb kənarda, belə içim ruhdan düşüb mənim üçün oxumamışam. Kim qulağa sizi, bu cür mahnı niyə oxumuşsan? Deyiləm, aranjiman zəif idi. Zəif aranjiman. Və o çox önəmlidir, birincidir aranjiman. Sən niyə bizim bu ən yaxşı aranjimanışımız, Yaşar Baxışa demirsiniz? O bir dənə aranjiman verir. İnanın ki, elə çox gəsin yerində dediniz, Yaşar Baxışın. Yaşar Baxış, o bir dənə başqa bir tərzələrdir. Neçə ildir mən bir aləm oxuyuram? 15 il bundan qabaq, hətta onu belə, o elə. Ona görə kitdir də bu. Deyin ki, aranjiman çox önəm. Mən çox sonralar bunu dərk elədim. Bugün də mən bir aləm var, ürəklə sərbəst oxuyuram ki, çox yüksək səviyyədə yazılıb onun aranjimanı. Görün, elə bil ki, bugün aranjiman olunub. Birdən könül bir sənə yadıma düşdü. 94-cü ildə sənət tarçamanısı ilə bir məclisdə idi. Könül qaval əlində tarçamanısı. Muğam oxuydu, dəstgah. Ay Allah. Vallahi. Muğam sevimi bitirmişəm. Mən bir məclisə dəvət eləmişdim onu. Bəli. Biz belə məclis tarçamansı ilə gəldi. Abbasqulu ilə Məhərrəm Nəcət Sadələrlə. Ay Allah. Orada biz dəstgahlar, biz təsniflər, qavalı dözü vururdu. Arif babaya mən tələbəsi. Arif mənim tələbəsiyəm. Böyük sənətkarımız Arif babaya. Buradan salamlarımı salamlayıram Arif müəllim. Ona can sağlığı və nə deyim, Arif babayevin yəni sənətinə nə bilim, adı şərh eləmək mümkün deyildi. Yəni bu elə bir sənətkardır ki, sənətin zirvəsindədir. Canlı klassikdir. Bəli, elə də canlı klassik, canlı əfsanəmizdir o. Allah təala can sağlığı versin Arif müəllimə. Allah var eləsin. Və üzr istəyirəm, Yusuf, geri gəlmişkən, mən dönə-dönə təşəkkür eləmək istəyirəm Vüqar müəllim, Vüqar müəllim sizə.
Yəni o vaxt televiziyada işləyən vaxtlarınızda da mən görmədim ki, bir dəfə üzümə qapı bağlansın. O qədər elə bilirdim ki, mənə dəstək olan insanlardan birincisi siz olmuşsunuz. Bax, həyatdır, bax. Sənə kimi gözəl oxuyanın qapı bağlayan o kafirdir. Mən özümdən həmişə narazı olardım. Ay, özümdən inamım olmazdı heç vaxt. Amma Vüqar müəllim məni görən kimi, gəl, gəl, keç yuxarı baş. Elə məni qarşılayırdı ki, çaşırdım ki. Mən bilmirəm ki. Deyirdim artıq, mən böyük sənətkaram ki. Mən xəbərim yoxdur. Görsün müəllim. Bəli. Qaçqınlar üçün yardım aparırdıq. Veriliş açmışdım. Səyyar kameralarımız qaçqın sadrıcı şəhərcində. Müğənnilər yardım yığıb ərzaq aparırdılar. Hamısına gedirdi mənimlə. Təbii tosta, olmalı. Torpaqda. İndiki kimi prezidentimiz indi çox gözəl şərait yaradı. Təbii yaradırlar. Ki, bəli. Təzə-təzə onda onlar belə gildən pislər, sən bilirsən. Könül məni ilə o qədər gedib ki, rəhmətli Məhbət müəllim. Məhbət Kazımov gedib bizi ilə. Ay Allah rəhmət. Hamıya bütün müğənnilərimiz, Arif Babayev, Canan Əkbərovdan, Səknə İsmailov, çox müğənnilərimiz gedirdi. Baloğlan Yusuf. Könül o qədər belə suvarda yadımdadır. Gecə saat işıqlı. Yəni də çox zəhmət çəkib mənim xidmətləri var. Onlar ümumiyyətlə bölgələrimizdə musiqi lap belə bir necədir. Onlar musiqini belə heyranlıqla dinləyirlər. Çünki bölgələrimizə o hər hansı bir müğənnini gələndə sanki onlar üçün... Özlə Yusuf bir dənə söz deyim. Elə məsələn bölgəyə gedirdik ki, biliyorsan mənə dedilər, Vüqar mən, bu nə müğənnidir? Biz bunu bəyənmirik. Niyə gətirmişsən? Onun heç bir reisi neydi? Bəli, bəyənmədikləri müğənnidir. Bir dəfə birini aparmışdım, Ağdam köçkünlə idi. Deyəsən, mənə dedilər ki, bu nədir? Bu Qarabağ şəhərində oxuya bilmir. Bu niyə gətirmişsən? Bu heç yadımdan çıxmır. Çünki özdə onlar çox gətirdilər. Bəli, bəli, Qarabağlılar yaxşı musiqi bilir axı. Yəni bölgələrdə. Bəyənmədiyi adamı mənə dedilər gətirmə. Sonra dedim, kimi gətirir? Məsələn, filan kəsi görmək istəyirik biz. Ah, Allah, Allah. Ha, valla belə idi. Yəni onların kim istəyirdilər onu? Onların şey könlünün adı bir birinci olmaq. Könlü bəs demirəm, gecə buraxmadılar 11-ə qədər qaranlı, hava qaraldı, deyirlər ki, oxu bizi için. Məhbət Kazımov. Bəli, Allah rəhmət. Böyük sənətkarımızdır. Yəni, Vüqar müəllimin tək bir-iki o yox, nə qədər oxuyanlara çox böyük dəstək olub. Çox, çox dəstək olmuşuz, Allah sizə bir dövr oxuyanlar var ki, yəni bu, o, məsələn, o, dövlət televiziyasında işlədiyi vaxtda Vüqar müəllimin o verdiyi dəstəyi müğənnilərə bəlkə də çox az sayda insanlar. Müğənnini görməmişəm ki, nəsə gilə eləsin ki, vaxtı ilə o işdə işləyəndə bizə belə də soyuq qarşılayıb. Belə, yoxdur belə bir şey. İndi biz görəcəyik ki, bəs Alma xanım nə söyləyəcək bugün? Hə. Mən indi yeni mahnımız oxuyacaq. Yeni mahnı. Keçən səfə söz verdiyimiz mahnı. Hə, o sözü yerinə yetirdin axır ki. Musiqisi, mahnının adı Sevim Sevməyim, yəni dünya haqqındadır. Musiqisi bizim gözəl bəstəkarımız Rauf Məmmədova aiddir. Sözləri isə Vüqar Əhməd aiddir. Aranjman Anar bəyə çox sağ olsun. Çox gözəl aranjmandır. Anar gözəl musiqi. Tam... Orada Səlim Abbasov salıb əməkdar artist. Təşəkkür edirəm. Bir də bir sual burada var. Azər axşamın klarnet çalan gözəl, o da klarnet. Yəni onlara da təşəkkür, səs rejissoru İmrana qədər. Çox sağ ol. Amma aranjman Anara buradan təşəkkür edirik. Nə deyirəm ki, buyur Alma xanım, buyur. Sındadım hak ilə haqqın yarışın
verdi. Cavanlık eşki var, kocalık derdi. Dörtlüler dertlere heysine gerdi. Allah hoş günleri gören kim derdi? Allah hoş günleri gören kim derdi? Sevmeyin ben bela dünyanı, sevim sevmeyin. Bu dünya imtihan karşısındadır. Hak ile nahakkın yarışındadır. Belki de Doğrudan da fıtır aldıysa hayırlı olsun, mükemmeldi. Vüqar baba, ben Bilərəkdən bura yaxın. Bu dəqiqə, belə deyim də, kızınız qarşınızdaydı. Və deyərdim, ilk olaraq premyera ifa olundu. Mən oradan seyredirdim. Bunu anlamaq üçün gerek, mən əl samaşı, gerek ya birinci ata olasan və öz evladının o deyən xoşluğuna baxıb sevinəsən. Bu dəqiqə mən o baxışları Vüqar Əhmədin gözlərində gördüm. O sonra bir anlıq gözlərini yumdu Vüqar Əhməd. Mən həmin anda istəyəm, nə düşünürdü Vüqar Əhməd? Çünki deməli, qarşısında evladı idi. Bəli. Valla o belə, Yusuf Məhəm, mən söz adamıyam. Söz üçün də problemim yoxdur, 5-6 saat. Amma bu hissləri ifadə eləmək biraz çətindir. Bilirəm, amma hansı hisslər oldu? 2 il bundan qabaq ilk dəfə oktyabrın 7-si Alma xanım ATV-də efirə çıxıbdı. Ay Allah. Gündəlik verilişində. Onda Bayat Şiraz oxudu. O, zildən o Bayat İsmahan pərdəsini götürəndə cəmaat necə əl saldısa mən ağladım. Ay Allah. Bir də Kübariyyənin an mahnısı. Bir onda o hiss yaranmışdı. Sonra bir də bu cür nəsə məndə o belə hiss yarandı. İndi hamı balalarını Allah xoşbəxt amin, eləsin. Amin inşallah. Əlbəttə ki, indi Yusuf mən telefonuma mesaj gəldi bura. Ki, sizə salam göndərdilər. Moskvadakı diasporumuzdan. Tamara xanım, bir də Səhidi bəy. Buradan böyük salamlarımızı yetirəyəm. Səhidi bəy, sizin verilişin pərəskarlar. İndi bu dəqiqə böyük işlərini qoyublar. Baballa, yalan, yazıblar böyük ki, biz işə gitmirik bu Yusuf bəy. Böyük salamlarımızı yetirəyəm. Və Könül xanıma, Turala və Alma xanıma salam göndərdilər. Və dillər ən çox ATV-yə baxırıq. Biz də salamlarımızı yetiriyoruz onlara. Sağ olun, Vüqar bəyim. Allah sizə dəyməsin. Siz var olun. O ürəyinizə sağ olun. Sağ olun. Ürəyinizə heyranam. Mən ki, bu dərəcədə bir ata olaraq siz dəstəksiniz. Əlbəttə. Alma xanım, böyük bir şeydir. Böyük İnanın, dəstəkli. Yəni hər kəsdə yoxdur, hər valideyndə yoxdur. Valideyn var ki, deyir, yox, qız oxumasın, əşi nə işi var. Amma siz doğrudan, nə bilim, bugün hal-hazırda mənim üçün Allaha yaxın bir insansınız ki, siz bu dərəcədə dəstək olursunuz və dəyər, bu ürəyin, bu səsin sahibi, necə onu xanım qoymamaq olar? Çox sağ, bir də Yusuf bəy, bir də deyim, Allah rəhmət eləsin. Böyük Məmməd Araz'a itiraf eləmişəm şeiri, onun ruhuna. Böyük sənətkar. Yəni Məmməd Araz ustadımıza, böyük Məmməd Araz. Mən hər zaman deyirəm, şairlər yəni, şeir onun ruhuna itiraf olunub, Allah onu rəhmət eləsin. Hansı məşhur həmkarları tərəfindən təkləndi? Həmin məşhurun yollarını bağlamaq üçün rəqibləri hansı ağla sığmaz addım attılar? Ona qarşı edilən haqsızlıqlardan bezən müğənninin qəzəb dolu açıqlamaları. Birazdan, ondan sonra da. Verilişin baş sponsoru Üstad Qalbasa və Səsləri. Verilişin sponsoru Helen Harper.
həsrət mənə gördümdən də yaman məndən ayrı getmə gülüm aman həsrət mənə
başka gözellerde gözüm, senin icranına ben nece düzüm. Sana kurban bu Süleyman demeyim, bes ne diyeyim, ne diyeyim, ne diyeyim. Ay teşekkür, ben bilmem teşekkürlerimi kime bildirim. Teşekkürümü Tural Selen mi söyleyeyim, Nebi Xəzriyə mi söyleyeyim teşekkürümü, köyüne Bakı, Əlibana mı teşekkürümü söyleyeyim. Yani ben bu kadar yani mükemmel bir tarz ve en sonunda elbette ki böyle sanatkarımız Zeynep Hanım'ın repertuarından idi. Rauf Mehmetov'un musikisi. Ve bir şey var Vüqar Bey, bir şey söyleyeyim size. Ağlama sevdanı ben Müşerref Akay'ın ifasında işlemişim ve Türkler Ardası ben her zaman yani ben belki de biraz beni biraz yani düzgün anlamaz tamaşaçılarımız her bir kere bir de bu Türk manasıydı. Ağlama sevda. Çünkü Müşerref Akay ifa edirdi bunu her zaman. Rauf'un adını çekmirdiler. Sonra Rauf getirdi orada mehkemeye verdi. Çok güzel. Müellifliği uygunu bərpa elədi. Çox gözəl. Yani Zeynep xanım üçün, Rauf məxsusu Zeynep xanım üçün yazıb. Bəli. Gözü sözləri də bəli, bizimdir. Bəli, bəli. Sonra da siz demiş ki, Nəbi Xəzirdən oxudu, Süleyman Rüstəmdən oxudu. Süleyman Rüstəmdən, ay Allah. Amma xanım da canlı indi Nəbi Xəzirdən oxuyacaq. İnşallah, böyük inşallah. Və belə musiqilər ifa olunmalıdır ki, əslində başqa qeyri millətlər, düzdür, türklər qeyri millət deyil, bizim öz qardaşlarımız. Biz bir millətdik. Amma yenə də də yəni özümüz ifa eləməliyik ki, başqa kimsə adlarına da çıxmasın. Zeynəb xanım repertuarı da ki, də o zirvədə olan bir repertuardır və hər bir kəs... Ay, dəryadır da, hamı yəni, götürür oradan. Oradan dəryadır Zeynəb xanım repertuarı. Yəni elə bir adam olmaz ki, Zeynəb xanım repertuarını heç bir mahnı ifa etməsin. Bu doğrudan da belədir. Mən elə gəlir ki, Zeynəb xanım bir məktəbdir. Və mən hər zaman söyləyirəm ki, hər birimiz bu dünyadan indi heç kəs hamımız köçüb gedəcəyik. Və bizdən sonra filan kəs belə bir müğənni var idi, belə bir sənətkar var idi. Yərkən Azərbaycan musiqisi haqqı, necə ki Rəşid Bey bu da baxın deyirlər ki, sənətimizin zirvəsindədir. Edirəli Zeynəb xanım, yəni bizim böyük sənətkarlarımız, Tükəzban xanım, Sara xanım və yaxud da ki Nəzakət xanım, Şövkət xanım Ələkbər və əlbəttə ki Rübabə xanım Muradı var. Bəli. Mənim yəni sənətinə pərəstiş etdiyim, baş əydiyim böyük sənətkarlarımızdır bunlar. Elədir. Və nə deyim, Azərbaycan musiqisinin bu devləti, Azərbaycan musiqisinin bir xəzinəsidir bunlar. Hədə biz qadınları dedik hələ, kişilər qaldı, biz qadınları saydım. Onlara qalsa, ona qalsa siyahin 15 dəqiqə. Bülbüldən başlayır, xan əmidən başlayır, ta günü bugünə kimi. Yani mən axırıncı, mən Ağattaş Ağayev deyim, söyleyeyim sizə və yaxud da ki, o qədər böyük sənətkarım, bu dəqiqə ağlıma, Arif Babayev heç o sənətin zirvəsində olan böyük sənətkarım. Axan Abdullayev, Alim Qasımov. Alim Qasımov, bunlar böyük sənətkarlarımızdır. Və əziz tamaşaçılar, artıq verilişimizin digər bir deyərdim, bölməsinə keçmək istəyirəm. Bu da əlbəttə ki, dəfələrlə yəni, o verilişimizin qonağı olubdur və bu qonağımız bugün bizə beləcə güllərdən, çiçəklərdən bəhs edəcək. Çünki bu Flora Mağazlar Salonunun əməkdaşı, işçisi Hacı Arifdir. Hacı bəy, xoş gəlmişsiniz bura. Xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Salam Vüqarım. Bəli, güllər, çiçəklər olan yerdə biz bugün sizə beləcə... Hacı, xoş gəlmiş, səfa gətirmişsiniz. Bugün istərdik, bugün bu güllərə qulluq, güllərin burada nə üçün qulluq etmək lazım? Ya da gülzər haqqında bol-bol məlumat verəsiniz bizlərə. Bugünləri Yusuf müəllim, mən belə bir mətnindən danışacağım. Birincisi, deməli, bizim şirkət ATV-nin müdiriyyətinə, ATV-nin işçilərinə çox minnətdarlığını bilir. Ondan əlavə hətta sizə deyim ki, alıcılar artıq sizə çox təşəkkür eləyir ki, biz nə isə ünvanları öyrəşib ya televizora baxa-baxa bəzi şeyləri öyrəndik ki, hansı ki kör-körana alırdıq bitkiləri aparıb, deməli sonra bir neçə vaxtdan sonra tulluyurduq. Mən də çox şadam ki, bizim xalqımıza nəyə məsəl üçün də gücüm çatanı mən çatdırdım, öyrətdim. İndi, mən nəyə fikir verirəm, bu çoxdandır bir neçə vaxtdır ki, insanlar bitkini alırlar, bir müddət keçəndən sonra artıq onu görürlər ki, sağalda bilmirlər. Və indi çox vaxt müraciət edirlər bizim mağaza şirkət, bizim şirkətin mağazalarına. Hələ bizim öz mağazamız, hələ dünən üç nəfər gəlib. Biri suyun çox verir, biri qaranlıqda saxlayır, biri düz torpaq seçmir. Ancaq söz özünüz də şahidsiniz ki, mən keçən verilişdə elə torpaqlardan danışdım, su verməkdən, dipçək seçimindən. Deməli, bitkini alanda gərək söz düz deyirsiniz, bir balaca gərək seçim eləyəsən, biləsən ki, mən bu gülü alıram. Onda da satıcı, bəyər Könül xanım bir ifadə söylədi ki,
mən oxuyanda ona görə cəmaətin xoşuna gəlir ki, mən ora ürəyimi qoyuram. Mən onu oxuyuram ki, əlləşirəm onun üstündə. Bizdə də mağazində, deməli, mağazada işləyəndə tək satıcılıq yox. Bu 5 manatdır, götür apar. Xeyr. Satıcı gərək başa salsın. Elə başa salsın ki, o aparan da bir aparsın, heç olmasa 1-2 il onun evində qalsın. İndi bizim mövzu əsasən nə olacaq? Seçim. Deməli, seçim. Mən evimə gül almaq istəyirəm, bir dənə, iki dənə. Mən onu harada qoya bilərəm və hansı güllərdən istifadə edə bilərəm. Ona görə bizə yaxınlaşanda deməlidir ki, mənim evim işıqlıdır, ya bir az ikinci işıqdır, ya məsəl üçün bir o qədər məsəl üçün günəş görmür. Bunları alıcı deməli gəlib bizə desə, onda biz başlayırıq seçimi ona göstərməyə. Məsəl üçün bu güllərin içində həm də interyeri deməlidir, evdə hara mən bir şey qoya bilərəm? Məsəl üçün, əgər, laf belə də eləyirik Yusuf müəllim, məsəl üçün bir də görürsən, 5-6 daha çox kül alan var, məsəl üçün ofislərdə, ya evləri təzə evdir, bir neçə bitki alacaq, onda bizi dəvət eləyir. Biz gəlib baxırıq və hara neyi qoymağa, onda interyerdə biz orada onu da eləyə bilirik. Köylü xanımın evində biz... Mən təbii şeyləri sevirəm və onu həm yaraşıq bir yana, onun oksigen bıraxıraq. Mən bəli, o otaqda rahat yatmaq üçün... Həyətdə də olar deyəsən, hə? Üzüksəm, otaqlarda var, otaqlar xüsusilə evdə də var. Həyət heç, həyətə qoysan o gözəllikdir, bir dekorasiya üçün. Amma otaqlarda inanın, özü də çox üzr istəyirəm, yəni elə güllər var yataq otağında. O qədər gözəl onlar, havası gəlir, onlar oksigen bıraxır. Havanı bəli, təmizləyir onlar. Havanı təmizləyir, o otaqda təmiz hava olur. Rahat yata bilirsən, rahat nəfəs alabilirsən. Oksigen verir də, oksigen, karbonudub oksigeni verir. Bunlar da bilirəm, eləmə, elə bir yatak okumandı. Əsasən, deməli, bəzən fikir verir ki, bizdə yataq otaqlarında hələ də məsəl üçün işıq olmur. Onları biz pərdələrlə bir deyirsən, məsələn, bağlayırlar. Ona biz ikinci işıq deyirik. İkinci işıqda da yaşayan bitkilər var, bəli. Məsələn, ikinci işıqda yaşayan bitkilərdən biri... Solmaq söhbəti yoxdur. Artıq o atmosferiyə alışır güllər. Bəli. Deməli, ikinci işıqda yaşayan bitkilərdən biri, məsəl üçün, bax, biz həmin bu aqlanema bitkisini götürə bilərik. Aqlanemanın neçə xüsusiyyətləri var ki, həmin bu aqlanema bitkisi nəinki ikinci işıqda, hətta hərdən görürsünüz ki, yarım qaranlıqda olan bir otaqda da çox gözəl qalır, heç bir problemi də olmur. Ondan sonra Dracenanın bəzi növləri, məsəl üçün Dracenanın bu Darada növüdür. Həmin bu Darada növü də ikinci işıqda tam sakitliklə qalır, vaxtı-vaxtında düz onun suyunu versək, deməli, həmin bitki çox gözəldə qalacaq. Məsəl üçün, indi fikir verin ki, bax, bu da Dracenadır. Amma gör, nəyə fikir verir? Həmin bu Dracena bir az qaranlıqda qalanda öz təravətini itirir. Artıq bu, işıqlı bir deməli, yer istəyir. Məsəl üçün, bay Yusuf müəllim, görürsünüz, burada bir balaca, bunlar nədəndir? Məsələn, bizim dükanda həddindən artıq işıq yoxdur. Biz hətta, bir bələnçinə belə işıq gücləndirilməklərlə onu saxlayırıq. Anladım. Ən əsasın, mən həmişə bir neçə dəfə mən, deməli, hələ bu verilişdə də ATV, deməli, ATV-nin bir çox verilişlərində mən bu bitkidən danışmışam. Bax, sansiveriya bitkisi. El arasında ona deyirlər, töşkün yazıq. Qaynananın dili, qırağı olsun. Amma bu çox, belə baxanda... Qaynananın dili deyirlər buna. Çox gözəl bitkidir. Uzundur. Bunun nə xüsusiyyəti var? Könül xanım. Bu oğlanın qaynanasıdır, qızın qaynanasıdır. Yox, köşk olanda olur oğlanın qaynanasıdır. Qaynanam çox istəyirəm. Vay, vay, sonra ortada bir əmmaz çıxar. Ay hacı, sonra bizim əli işə salma gələk. Qaynana dilidir bu. Deməli, Könül xanım, siz bəyək bir söz işlətdiniz ki, deməli, yataq otağında yaxşı oksigen vermək üçün 90%, hətta mən deyərəm ki, 95% bitkilər işıq söndü, qaranlıq düşdü, cüzi karbon bıraxır. Amma o insana heç bir ziyan eləmir. Amma bax, bu bitki isə 24 saat ərzində yalnız oksigen ixrar edir. Bu elə bil ki, muğam ifadçıdır. Onu bu gülü buradan aparmaq lazım, qoy elə burada qalsın. Bax, bu bitki, istəyir qaranlıqda olsun, istəyir işıqda olsun, bir dənə bunun suyunu düz təmizləməsi lazımdır ki, bu qalsın. Çox gözəl bir bitkidir. Ondan sonra... Könül xanım da soruşur ki, bunun suyunu nə qədər düz vermək lazımdır ki, Könül xanım, sudan qaçır. Qaçır? Tam gərək, tam şəraitdə qurusun ki,
Ondan sonra ona bir qədər üstünü yaş eləyirsən. Çox su vermək lazımdır. Mən sizə deyərdim ki, 80% mənim gəlirlər bizim mağazinə, su çox verirlər. Elə bilirlər ki, mən buna suyu verdim, bu əla olacaq. Xeyr, elə deyil. Bir dənə gözləmək lazımdır ki, torpağın üst qatı hər bir bitkidə istəyir bunda, istəyir obrislərdə qurusun. Ona görə qurusun ki, kötüklər hava çəksin. Bir qədər hava çəkəndən sonra ona artıq biz ona su veririk və o başlayır yenə içməyə. Amma yenə mən xahiş eləyərdim. Keçən səfər mən torpaqlığa göstərdim. Bəli. Gedib həyətdən, bağdan, dağdan, daşdan torpaq gətirib ev bitkilərindən istifadə eləməyin. Ev bitkiləri ancaq yalnız mağazalardan alın. Özlə baxın ki, məxsusi torpaqlar. Deməli, zavod malı olsun, fabrik malı olsun. Yəni ki, əsas gül üçün olsun. Mən keçən səfər çox cürlərini göstərdim. Sonra məsəl üçün, bu bitki, məsəl üçün, bu da gedir yaşıl bitkilərə aiddir, gül açmır. Bunun gözəl bir xüsusiyyəti var. Axşamlar, deməli, hava qaralan kimi ev işığında bunun bütün yarpaqları dikdiyanır. Ay Allah! Səhərə yaxın yavaş-yavaş başlayır bax bələntinə, aşağı düşməyə. Bu da işıq xoşlayandır. Adı nədir bu? Bunun adı Calathea medalion. Calathea medalion. Medalion sözü yadında qalsın. Bir de... Deyin Şənur xanım. Sizdə bir o gül var, küsəyən gül. Əl qalan kimi küsür. Deyəsə, ədalət şükürdür həmin gül. Mimozadır onun adı. Onun adı mimozadır. Çox ədalət sözü küsəyən adı. Yox, heç narahat olmayın. O küsmür, o küsmür də. O, ona çox ələnmək lazımdır. Hələ olsa, bir az çox eləyəndə, elə eləyirlər, sonra qaldır ələnsə də açmır. O xüsusiyyət də onda. Elə bir ki, özün qoruyur, qoymur ona əl deyməyə. Elə bir ki, ona yaxınlaşırsan, elə bir ki, arada elə bir şey yaradır ki, o çəkir dala özünü. Çox gözəl bir bitkidir. Sonra məsəl üçün, mən bayaq dedim ki, bu bitki işıqlı sevir. Siz nəyə fikir verin? Bax, mən görürsünüz ki, bunu gətirir. Yox, pul ağacı gətirməmişim. Pul ağacı geri gətirməmişim. Bax, fikir verin. Ən əsas. Deməli, bu, təbiət halında bu bələntinə olmur. İndi fikir verin ki, bunun üstündə nə qədər əlləşiblər ki, bunu bu hala gətiriblər, bu çox bir gözəl bir bitki məsəl üçün yerini alıb, bunun deməli gövdəsi başqa bir şəkilə düşüb. Onun üstündə aylarla, illərlə işləyiblər ki, o elə olsun. Həmçinin də bax, bu bonsai bitkisi. İndi fikir verək ki, elə bir ki, balaca bir miniatür ağacdır. Bəli. Bunun üstündə heç olmasa bir 2-3 il işləyiblər ki, bu belə olsun. Adizə, məsəl üçün, karmonadır bu bitkinin adı, xırda gülləri də olur. Adizə bir koldur, intasını bunu elə eləyə bilər ki, bu ağaca oxşayır. Bunun böyüləyə də var, böyük bonsailər də var. Əsasən, bonsai birinci dəfə ixtira eləyə bilər Kitayda, amma təkmilləşmə gedib Yaponiyada. Onu daha da çox aldırlar. Bunlar, deməli, bu bitkilər, bu bitki özü xüsusi ilə həmi çox işıq istəyir, hava şəraitində, əgər yayda mümkün varsa, məsəl üçün, bunu havaya da çıxarmaq olar. Amma ev bitkiləri deyəndə təmiz o yayda ki, bərk isti gün olur, onu istəmir. Heç bir bitki, ev bitkisi ondan qaçır. Bir-iki dənə bitki var ki, yuqqa, məsəl üçün, elə bir bitkilər var ki, görürsünüz ki, onu qəbul eləyir. Çox istini qəbul eləyir. Məsəl üçün, kaktuslardır, onlar qəbul eləyir, səhra bitkisi də onsuz da olar. Əsasən, bunun fikir vermək lazımdır, yenə suyunu. Canlılar gündən qaçırdı, insan da. Aysa. O da canlıdır. Mən hələm, hərdən bir söz deyirəm, işlədirəm belə bir söz ki, özümə necə qulluq eləyirsənsə, evdə saxladığın, canlıya da hələ gələk qulluq eləyəsən. Özümüz yeyirik, içirik, su içirik. Gəlir, deyir ki, mən həftədə bir dəfə su verirəm. Deyirəm, onda süz, bəyəm, suyu özümüz qrafiklə içirsən. Deyir, yox, haçsan istədim, gedib içirəm. Yaxşı, buna niyə qrafiklə verirsən? Əlünlə, sadəcə olaraq, əlünlə yoxlayırsan üst qatını. Görürsən, quruyub su verirsən də. Burada bir çətin bir şey yoxdur. İndi onu da demək istəyirəm ki, Yusuf müəllim, bu mən danışıram, hərdən elə adam var, görürsən ki, çatır, bizim nömrələri yazır, gəlir müraciət edir. Onu da deyim ki, nə qədər ki, gəlib bizə ki, müraciət edir, birinci bizə yox, ATV-yə təşəkkür eləyirlər ki. Borcumuzdur, ATV-nin borcudur. Həzi, Allah Həzi Əzibalıya da rəhmət eləsin. Allah rəhmət eləsin. O şirkəti sahibi olub, dostumuz. Yaxşı insan idi, böyük ziyalı idi. Öz nömrələrimizdə deyəcəm, diqqətli olun. Bizim, deməli, mən çalışdığım yer Rəsulzadə küçəsində yerləşir, Malakan bağının yanında. Deməli, telefon nömrəmiz 493-8274. Bu bizim, deməli, şəhər nömrəsidir. Həmin bu nömrədən 051-lə də zəng eləyə bilərsiniz. Ondan sonra
Prospekt Tbilisidə bir dükan mağazinimiz var. Onun nömrəsi, lap Salyan kazarmasının yanındadır. Onun nömrəsi 510-90-19. Biri Zərgər Palan küçəsində yerləşir. Dram teatrının yaxınlığındadır. Onun da nömrəsi 497-49-49. Hətta bizim saytımız var. Orada girib hansı məhsulların olduğuna da baxa bilərsiniz. Bir yerdə yazılır: floragulistan.com. Və bu yaxınlarda deməli bizə təzə mallar gələcək. Allah qoysa yenə Atavəyə təşəkkürümüzü bildiririk. İmkan yaradacaq. Həmin təzə mallardan İnşallah. Gətirəcəm, güllərdən göstərəcəm və çalışırıq ki 8 mart yaxınlaşır. Ha, nə qəşəng. Deməli, necə ki bayaqları dediniz ki, qadınlar gözəl, gözəl qadınlar, bəli. Gözəl qadınlara da gözəl güllər vermək təbii lazımdır. Bəli, bəli, təbii ki belədir. Hacı, təşəkkür edirəm sizə. Çox sağ olun. Allah razı qalsın. Ümid edirəm ki sizin bu şirkətiniz də belə deyədələr çiçəklənəcək. Necə ki adı çiçəklədir. Elə çiçəklənəcək, gül açacaq. Müştəriniz bol olsun. Bunu arzu edirəm. Elə 8 marta gedir, üzü Noruz bayramında gedir elə. Bəli, bəli, bəli. Mən təşəkkür edirəm hacı sizə və bəli, çiçəkdən, güldən bəhs etdik. Elə gül simalı, çiçək simalı Könül Kərimova bu dəqiqə bir mahnı ifadə edəcək bizə. Sən getdin, dərd verdin.
çəkəcəksən hardasan gəlişinlə sevindir məni bilirəm danışsam kövrələcəksən gözünün nurundan sel tökəcəksən bəlkə də sevgimdən əl çəkəcəksən hardasan gəlişinlə Bravo, bir də bravo. Təşəkkür edirəm, Könül. Yeni mahnı idi Cabbar Musayev. Dedim də. Mən dedim niyə birbaşa damara işləyir mahnı? Çünki orada Cabbarın dəstəxətti var. Bu qədər. Buradan böyük salamlarımızı yetirir Cabbara. Və gələn dəfə artıq tək gəlməyəcəksin burada. İnşallah, mütləq. Mütləq, onun mütləq. O variantı yoxdur onun. Əziz tamaşaçılar, hazırda sizə bir elanı nəzərində çatdırım. Cəmi 40 manata ATV Plus-un CI modulünü və ya 60 manata receiver əldə edin. Hər ay 10 manat ödəməklə 18-ə içdə olan 100 xarici və 12 yerli kanalı izləyin. Keyfiyyəti ilə seçilən ATV Plus-u indi asan xidmət mərkəzlərindən əldə edə bilərsiniz. Pluslarla dolu ATV Plus-u seçin və dünyanı evinizə gətirin. Bu məşhur həmkarları tərəfindən təkləndi. Həmin məşhurun yollarını bağlamaq üçün rəqibləri hansı ağla sığmaz addım attılar. Ona qarşı edilən haqsızlıqlardan bezən müğənninin qəzəb dolu açıqlamaları. Birazdan, ondan sonra da.
Sən nə edin ay Alba xanım? Nə edin ay Vüqar bəy bu? Nə bilim vallahi. Bir bulaq kimi süzüldü. Maşallah, ay, maşallah. Orada maşallah olsun. Çox istedadlıdır. Yəni mən artıq yəni heç də şəhər eləyə bilmirəm. Ansambl da sağ olsun köhnə Bakı. Sağ olun, çox sağ olun. Sağ olun, olmaq şərti ilə. Və yaxşı, evlad oxudu. Yaxşı, bəs görəsən ata bizə nə şeir deyəcək? Çünki Vüqar bəli, Vüqar Əhmədin, yəni bu mikrofondan deyim. Bu ilə elə deyim də mikrofon. Buyurun. Dəyişməyib ki mikrofon. Yox, bu ilə bu ilə. İstisi oyla deyə, oyla daha gözəl olar. Bəli, buyurun. Gəl Vüqar Əhməddən bir. Onun sətirləri, onun misraları. Çünür kəlimə var. Tulağam soxu heç mən şeir demək istəyirəm. Mütləq vacibdir. Mütləq vacibdir, vacibdir. Şeir vaxtdan. Bəli. Musiqilər sizin şeirlərdən doğur. Bəli. Çoxluq içində təkəm, necə tənhayam təkəm. Bu dünyanın qəmini sən çəkəsən, mən çəkəm. Dünyanı qəm alıbdı, göyləri çən alıbdı. Yerin göyün dərdini sən çəkəsən, mən çəkəm. İtirib əzizini, dünyanın ləzizini, haqqın tərəzisini sən çəkəsən, mən çəkəm. İtirib hər büqarı, düz sözü düz ilqarı, qəlblərdəki qubarı sən çəkəsən, mən çəkəm. Bir dənə də başqa bir şeydir. Buyurun, buyurun qardaş. Bu da tamaşaçıların xahişindəndir. Bizim Pünhan İsmailin repertuarında. Mənim şeydim də ama mənim Azərbaycanla bu şeyi hər yerdə oxuyur. Sağ olsun Pünhan mənim. Məmnuniyyət eşidək. Bəxtim də qaraydı, saçım da qara, saçlarım ağardı, bəxt ağarmadı. Deyin dərd əlindən mən gedim hara, saçım ağarınca bəxt ağar idi. Saçlar gündən günə bəyazlaşırdı, nankörlər get-gedə dayazlaşırdı. Şeytan sırtıqlaşır, həddi aşırdı, saçım ağarınca bəxt ağar idi. Ağ günləri soraqlayıb qovurdum, saadəti mən axtarıb yoruldum. Cavan ikən bir axsaqqal mən oldum, saçım ağarınca bəxt ağar idi. Oyanmaz mı qərə baxdım, ay Allah, qismət eylə bəndələrə xoş sabah. Mən nə acam, nə də toxam, yox tamah. Saçım ağarınca bəxt ağar idi, saadətin yenə üzü dönübdü. Bəlkə elə bəxt ulduzum sönübdü, Vüqar Əhməd bir dərvişə dönübdü. Saçım ağarınca bəxt ağar idi. Ay Allah, ay təşəkkürlər. Vaxt olsaydı bir dənə də oxuyardım, amma vaxt olmaz bir dənə, kiçik şey. Qalsın gələn dəfəyə. Gəlsin qələn dəfəyə və saçım ağarınca bəxtim ağara idi deyirdi, eləmi? Yoxsa bəli. Bəxtim... Bəli, tək elə, eybi yox, saç da ağarsın, amma bəxt ağarsın. Amin, bəxt Allah heç kimi bəxtini qara eləməsin. Amin, bütün inşallah. Millətimizi, dünyadakı insanları, irqindən, dinindən, fərqli olunan hamısını xoşbəxt eləsin. Amin, inşallah. Biz də onların içində. Amin, inşallah. Və buradan bir daha biz ondan sonra komandası olaraq, ondan sonra verişinin prodüseri Azad Ürəkdən təbrik edirik. Azada can sağlığı arz edirik, işlərində uğurlar arz edirik və tək ondan sonra da çalışmır Azad. Bilmirəm, bunu demək olar yoxsa, amma mən də söyləyə bilərəm ki, bəli, Azad eyni zamanda Toy Əhvalatı verilişinin də prodüseridir, Naməli verilişinin prodüseridir. Hə, belə çıxır ki, prodüserlər kralıymış bu, bilməmişdik. Təbrik edirik sən Azad Ürəkdən, can sağlığı işlərində uğurlar arz edirik. Da 3 dənədən çox oyna. 3 dənədən oyun olmaz da. 3 dənədən oyun olmaz da. 4-üncüsü olsaq olar da. Elə ondan sonra komandası adına sən ürəkdən təbrik edirik. Verilişdən sonra isə biz tort yeyəcəyik inşallah. Bu yüzden də əziz tamaşaçılar, o tort sizə çatmasa da herhalde o tortu sizin adınıza da biz yiyib onu ürəkdən təbrik edəcəyik. Və əziz tamaşaçılar, anonsumuz var bir dənə. O anonsu bir seyredə bilərmi bu dəqiqə? Mümkündürmü? O anonsu seyredək və görək bu orada anonsda kimin ünvanına təkləndi deyərək nə söyləndi? Hansı məşhur həmkarları tərəfindən təkləndi? Həmin məşhurun yollarını bağlamaq üçün rəqibləri hansı ağla sığmaz addım attılar? Ona qarşı edilən haqsızlıqlardan bezən müğənninin qəzəb dolu açıqlamaları. Birazdan ondan sonra da. Amma mən birazdan deməzdim. Bəli, Tural, bu açıqlamanı səndən gözləyirik ki, səni kim təklədi və bunun səbəbi nə idi? Bu şov biznesi olmasa da olmaz olsun da bu təklənmələr. Yusuf bəy, hər birimizin sığındığı bir Allah var. Təbii ki, Allah adamın üstündə olandan sonra onu təklənmək olmaz təbii ki.
Amma mən deyərdim, hər bir sənətçinin yolunda maneəçilik ola bilər. Bunu hamı təsdiqləyə bilər. Yəni istedadlı façılardan gedir söhbət. Amma mən bir söz demək istəyirəm ki, insanın yalnız özü özünə düşməni ola bilər. Yəni düşməni qıraqda yox, insan özündə axtara bilər. Yəni insan öz özünə eləyə bilər, nəsə eləyə bilər. Allah adamın ağlını alması nəsəsə odur. Deyir, özüm özümü elədim, külü gözümü elədim. Yəni bu haradasa, bəli. Onda sən bir özün özünə nəsə eləmsin, pisliyə eləmsin. Yox, ümumiyyətlə deyirəm, yəni düşməni qıraqda axtarmaq... Sənə kim təkliyib ki? O şobin insanlığına Vüqar bəy, mən nə yaxşı bilirsin, o qədər var ki, ay könül düz demirəm, təklənməli, o qədər var ki. Şimdi bir dəmən söz demək istəməmişəm. Buyur. Əvvəl mən gəldim, müəyyən əziyyətlərin oldu Vüqar Əhməd, şükür Allah, indi daha qəbir qazanım yoxdur. Çox şükür. İndi bu balamın paxıllığını çəkənlərə gör. Ay, ay, ay. Gə o kanalda əleyhinə qadağa qoymaq istəyirlər uşağa, gə bu kanalda. Axır indi də uşaq üçün mübarizə aparır. Nə var səsi var. Yəni ay Allah. Ancaq bax belədir də. Əslində bu bir dənə səssiz müğənninin heç kimin işi yoxdur. Vallahi oxuya bilməyən hamısı əzizdir. Ən doğru sözü Əli Vüqar Əhməd söylədi. Bayaq da zəif yazan şairlə heç kimin işi yoxdur. Hamısı böyüdür onu. Bilirlər ki, bu yaranmasının səbəbi belədir ki, Habil Əliyev bizim mərhum sənətkarımızdır. Yaşayan mənim haqqımda bir neçə kəlmə söz demişdi. Muğam teatrında xoş sözlər demişdi. Orada demişdi, sənin düşmənlərin çoxalar sənətinə görə, yəni belə bir ifadə işlətmişdi. Bu dəqiqə söhbət Vüqar Əhmədin dili ilə əlaqəlidir. Sən necədə Turan, bir dənə bir sətir söz demək istəyirəm, ola bilər məzmunlu da, düz deməyim. Bizim xalq şairi Fikrət Qocanın bir beyt şeirini demək istəyirəm, bir bənd, Rəsul Rza haqqında. Rəsul Rza şeir yazdı, dedilər azdı. O birini də yazdı, dedilər xalq üçün anlaşılmazdı. Yaza-yaza oldu Rəsul Rza. Nə gözəl. Fikrət mənim özü istəyirəm, səhv. Amma indi belə olur da, sənət yolları enişli, yoxuşludur. Keçmiş olsun, keçmiş olsun. Keçmiş, nə oldusa keçmiş olsun, Aytural. Valla, bütün sənət dostlarıma, istedadlı müğənnilərə, musiqiçilərə ümumiyyətlə, hamısına uğurlar arzulayıram. Bunlar hamısı bizim millətimizin, musiqimizin uğurlarıdır əslində. Nəyəsə paxıllıq eləmək əbəsdir. Dost baxsın, sevinsin, düşmən baxsın. Şahin Kirsi Yusuf Məhəm, hepimiz bir günəşin zərrəsiyiz. Əlbət ki, belədir. Hamımız bir günəşin zərrəsiyiz. Can demək lazımdır bir-birinə. Can deyib, can eşitmək inşallah. Bir olmalıyıq, dövlətimizi, dövlətçiliyimizi, xalqımızı qorumalıyıq. Dünyada bayrağımız həmişə dalğalanmalıdır inşallah. Təbii ki, və hazırda isə, əziz tamaşaçılar, bizim avtoqraf rubrikamızda isə bizim qonağımız böyük sənətkarımız, ən çox sevdiyim aktyorlardan biri Rafiq Əzimovdur. Gəlin onu seyredək. Çünki sabah o studiyamızda qonaq gələcək. 7 oğul istərəmin ən parlaq, ən deyərdim yadda qalan simalarından biri. Gəlin izləyək. Demək olar ki, ən qızğın dövrümü yaşayıram teatr aləmində. Bizim teatrımızın baş rejissoru, direktori, mənim dostum, görkəmli sənətkarımız Azərbaşa Nemətovdur. Cəlil Məmmədqızadənin 150 illik münasibəti ilə həm də bizim dostumuz, gözəl aktyorumuz Nurəddin Mehdixanlının 60 illik yubileyinə həsr olunmuş Ölülər tamaşasını hazırlayırıq. Mehriban Ələkbərzadənin hazırladığı Hüseyin Cavidin Əmir Teymur tamaşasında da orada iştirak edirəm. Azərbaşa Nemətovun rəhbərliyi ilə orada da Mustafa Mərdanov səhnəsi yaranıb. Hal-hazırda isə çox gözəl, maraqlı bir tamaşa üzərində işləyirik. Onun da rejissoru İlkin Mehdiyev. Bədii rəhbər isə yenə Azərbaşa Nemətovdur. Yoldaşımdan bayaq danışanda o böyük bir nəslin nümayəndəsidir. Əsgər ağa adı Gözəlov Görani bu şəxs bizim Mirzə Fətəli Axundzadənin ilk yaratdığı Vəzirli Xan ilə Lənkəranda Əsgər ağa adı Gözəlov Görani Teymur ağa surətində çıxış eləyib. Onun da 160 yaşı, yəni yubiley yaşı qeyd olunacaq.
Biz böyük sənətkarımız Rafiq Əzimovu sabah studiyamıza gözləyirik. Öz ən xoş təəssüratlarını bizimlə bölüşəcək. İndi isə Tural Salmanovdan bir mahnı eşidəcəyik, əziz tamaşaçılar. Vaxt itirmədən gəlin başlayaq. Buyurun.